Ermənistanda vəziyyət daha da gərginləşir. Bölgələrdən İrəvana gələn etirazçıların sayı durmadan artır. Xəbərlərin saat 17 olan buraxılışında bu və digər xəbərlər barədə daha ətraflı məlumatda olacaqsınız. Bir daha hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xəbərlərin təqdimatını Jailə Ədilovanın təqdimatında izləyəcəksiniz. Başlayaq anonslardan. Paşinyanla ali ruhanilər arasında konflikt getdikcə daha da dərinləşir. Tavuşun ardınca Şirak vilayətinin dini liderinin başçılığı altında etirazlar başladı. Gürcüstandakı kütləvi ixtişaşlarda Ukrayna izi. Dövlət təhlükəsizliyi xidməti insanlara xəbərdarlıq etdi. Fond pulu ilə bağlı səs yazısı yayılan bağça müdürü əmək qabiliyyətini itirdi. Regional təhsil idarəsi məlumat yaydı. İndi isə təfərrüatı ilə. Xəbər verdiyimiz kimi, Balqaristan prezidenti ölkəmizdə rəsmi səfərdədir. Prezident İlham Əliyev və Rumen Radevin iştirakı ilə ölkə arasında sənədlər imzalanıb. Azərbaycana rəsmi səfərə gələn Balqaristan prezidenti Rumen Radevin rəsmi qarşılanma mərasimi olub. Daha sonra prezident İlham Əliyevin Balqaristan prezidenti ilə təkbətək görüşü olub. Təkbətək görüşdən sonra isə prezidentlərin geniş tərkibdə görüşü keçirilib. Daha sonra Azərbaycan və Bolqarıstan prezidentlərinin iştirakı ilə sənədlərin imzalanması mərasimi olub. Sonra prezident İlham Əliyev və prezident Rumen Radev mətbuata bəyanatlarla çıxış ediblər. Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın adından Bolqarıstan prezidenti Rumen Radevin və birinci xanım Desislava Radevanın şərəfinə rəsmi nahar verilib. Birinci xanım Mehriban Əliyevanın Bolqarıstanın birinci xanımı Desislava Radeva ilə görüşü olub. Belə görünür ki, açıq-aşkar Paşinyanın siyasi komandası ilə ali ruhanilər arasında konflikt getdikcə daha da dərinləşir. Qazağın kəndlərinin qaytarılmasından sonra başlayan aksiyaların miqyası daha da artır. Tavuşun ardınca bu dəfə Şirak vilayətinin dini liderinin başçılığı altında etirazlar başlayıb və radikal qüvvələr Gümrü şəhərindən İrəvana doğru hərəkətə başlayıblar. Ermənistanda vəziyyət gərgin olaraq qalır. Bu dəfə Şirak yeparkiyasının arxiyepiskopu Mikail Ajdapakyanın rəhbərliyi ilə Gümrü şəhərindən Aboviyana doğru yürüş başlayıb. Bu barədə yerli media məlumat verib. Xəbərdə bildirilib ki, iştirakçılar Aboviyandan Tavuş rayonundan olan yürüş iştirakçılarına qoşularaq birlikdə İrəvana getməyi planlaşdırırlar. Tavuşdakı yürüşə isə adı çəkilən ərazinin yeparkiyasının rəhbəri Baqrat Sırbazan rəhbərliyi edir. Xəbərə görə radikal qüvvələr Azərbaycan kəndlərinin geri qaytarılmasına etiraz edirlər. Xatırladaq ki, aprelin 19-da Qazaxın Ermənistan tərəfindən işğal olunmuş 4 kəndinin Azərbaycana qaytarılması barədə razılıq əldə edilib. Bu razılaşmadan narazı olan radikal qüvvələr sakinlər arasında çaxnaşma yaratmağa başlayıblar. Onlar gah mərkəzi küçələri bağlamaqla, gah da əsassız aksiyalar ilə insanlara təzyiq etməyə çalışırlar. Gürcüstanda xarici agentlər haqqında qanun layihəsinə qarşı aksiyaların miqyası getdikcə ölkədə vəziyyəti daha da idarə olunmaz hal alır. Hadisələrin bu cür mənfi inkişafı isə əlbəttə ki, maraqlı olan daxili və xarici qüvvələr var. Ölkənin Dövlət Təhlükəsizlik Xidməti bununla bağlı əhaliyə xəbərdarlıq edib. Gürcüstan Dövlət Təhlükəsizliyi Xidməti ölkədə kütləvi ixtişaşların baş verə biləcəyi ilə bağlı əhaliyə xəbərdarlıq edib. Bildirilib ki, Tiblisidəki mitinglərdə törədiləcək ixtişaşlara aralarında ölkə vətəndaşları da olmaqla Ukraynada döyüşlərdə iştirak etmiş şəxslər cəlb olunacaq. Məlumatda o da qeyd olunub ki, həmin insanları xarici ölkələrdə fəaliyyət göstərən qeyri-hökumət təşkilatları maliyyələşdirir. Dövlət Təhlükəsizliyi Xidmətinin açıqlamasına görə, həmin şəxslərə paytaxtın müxtəlif ərazilərində ictimai asayişin pozulması, polis əməkdaşlarına qarşı zorakılığın tədbiqi kimi əməllərin törədilməsi tapşırılıb.
Onlardan həmçinin ölkədə müxtəlif tipli təxribatları həyata keçirmək və dövlət çevrilişinə cəhd etməklər də istənilib. Məlumata görə, etirazçılar eyni zamanda nəqliyyat qovşaqlarını barikadalara iflic etmək və inzibati binaları bağlamaq niyyətindədirlər. Ukraynanın strateji obyektlərinə zərbələr endirilib. Nəticədə Kiyev və Poltavada silsilə partlayışlar baş verib. Hücumla bağlı rəsmi Moskvadan da açıqlama verilib. Ukraynanın paytaxtı Kiyevdəki Darnitsk avtomobil təmiri zavodunun ərazisinə və Antonov aviasiya zavodu istiqamətində silsilə zərbələr endirilib. Bu barədə xarici media məlumat yayıb. Bildirilib ki, mayın 8-i səhər saatlarında Kiyev vilayətinin Bravari rayonunda güclü partlayış səsləri eşidilib. Xəbərə görə, Rusiya ordusu Ukrayna silahlı qüvvələrinin şəxsi heyətinin, texnikasının və xarici muzluların yerləşdiyi ərazilərə, eləcə də infrastruktur obyektlərinə zərbələr endirib. Bundan başqa, ölkənin enerji obyektləri, müdafiə sənayesi də hədəf alınanlar sırasında olub. Avia zərbələr nəticəsində Poltavada yerləşən enerji infrastrukturu da öz fəaliyyətini dayandırıb. Silsilə partlayışların ardınca Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov açıqlama verib. Bildirib ki, ordu mülki infrastruktura hücum etməyib. Rusiya ilə ölüm-dirim savaşının getdiyi bir vaxtda Amerika Birləşmiş Ştatlarının Nümayəndələr Palatasının üzvü olan Ukraynalı Viktoriya Spars hər kəsin təəccübünə səbəb olan açıqlama verib. O, Ağ Evin Kiyevə milyardlarla yardım ayırmasına qarşı çıxıb. Onun fikirləri həm vətənləri tərəfindən də ciddi tənqid olunub. Viktoriya sözü gedən mövqeyini nə ilə əlaqələndirib, ətraflı sıradakı sujetdə. Amerika Birləşmiş Ştatlarının Nümayəndələr Palatasının ilk və yeganə Ukrayna əsirli üzvü Viktoriya Spars açıqlaması ilə gündəmə gəlib. O, ölkəsinə 61 milyard dollar yardım göndərilməsi layihəsinin əleyhinə səs verib. Xanım Spars fikirlərində ilk növbədə Amerika Birləşmiş Ştatlarına sadiqliyini ifadə edərək, ölkənin Meksika ilə sərhədindəki məsələlərin daha vacib olduğunu diqqətə çatdırıb. Ukraynanın Amerika Birləşmiş Ştatları üçün əhəmiyyəti olmadığını söyləmək ya da sorğu-sualsız birbaşa Ukraynanı dəstəkləmək seçimlərinin hər ikisi də yanlışdır. Bu mövqeylərin heç biri ölkəmizin milli maraqlarına uyğun deyil. Eyni zamanda sözü gedən istiqamətlər Ukrayna xalqının istəkləri ilə də üst-üstə düşmür. Xanım Sparsın bu açıqlaması Ukraynalılar tərəfindən birmənalı qarşılanmayıb. Siyasətçi həmvətənlər tərəfindən ciddi tənqid olunub. Onlar Viktoriyanın tamamilə dəyişdiyini və başqa bir insana çevrildiyini bildiriblər. O isə soydaşlarını cavabsız qoymayıb. Viktoriya Spars bir Amerika Birləşmiş Ştatları vətəndaşı kimi təmsil olunması üçün onu seçən insanlara və ailəsinə yox, 24 il əvvəl tərk etdiyi ölkədəki hökumətə sadiq qalması kimi bir fikrin gülünc olduğunu vurğulayıb. Məlumat üçün onu da bildirək ki, Viktoriya Spars bundan əvvəl də Nümayəndələr Palatası tərəfindən Ukraynaya yardımın ayrılması haqqında qanun layihəsinin əleyhinə səs verib. Türkiyənin hərbi sənayesinin ən böyük nailiyyətlərindən sayılan Bayraktar Akıncı daha bir uğura imza atıb. Bu dəfə pilotsuz uçuş aparatı dənizdəki sınaqları müvəffəqiyyətlə tamamlayıb. Türkiyənin hava hücumundan müdafiə vasitələri arasında əhəmiyyətli yerə sahib olan Bayraktar Akıncı hücum pilotsuz uçuş aparatı dənizdə hərəkət edən və sabit hədəflərə qarşı atış siqnallarını uğurla başa vurub. Bununla bağlı görüntüləri Baykar İdarə Heyətinin sədri Selçuk Bayraktar sosial şəbəkə hesabında paylaşım edib. O bildirib ki, test zamanı PUA milli elektron optik sistem və yerli mini ağıllı sursatlardan istifadə edib. Xatırladaq ki, Akıncı bundan əvvəl Roketsan şirkətinin istehsalı olan İHA-122 səsdən sürətli raketinin, həmçinin Çakır qanadlı raketinin atış sınağını müvəffəqiyyətlə başa vurub. Baku News-u izləyirsiniz. Xəbər verdiyimiz kimi, Zaqatalada kütləvi zəhərlənmə faktı qeydə alınıb. Ehtimal olunur ki, zəhərlənmə toyuq dönərindən qaynaqlanıb. Açıqlanan son rəqəmlərə görə, hadisə nəticəsində 34 nəfər xəstəxanaya müraciət edib. Zərər çəkənlərin yaxınları məsələ ilə bağlı danışıblar. İzləyək. Müzik
Mayın 7-sində Zaqatala rayon ərazisində dönərdən kütləvi zəhərlənmə qeydə alınıb. Hazırda biz Zaqatala rayon mərkəzi xəstəxanasındayıq. Dünən axşam saatlarından etibarən xəstəxanaya 34 nəfər zəhərlənmə əlamətləri ilə müraciət edib. Bugün isə onlardan 16 nəfəri müalicə olunaraq evə buraxılıblar. Gəldilər, başladılar usumağa. Götürüb gəldim bura, dedi zəhərlənibdir. 3 saat keçəndən sonra yoldaşım zəhərlənib, balacı evdə. Mənim uşağım zəhərlənib, yoldaşım gətirib bura dönər yiyib. Qaytarır, bütün nə edib, batırır, gətirmiş bir dönərdən. Buna bura axşam mənə gələndən. Gör neçə nəfər gətirlər zəhərlənib, dönərxana özündə yiyiblər. Toyuq ətindən yeyənlər zəhərlənib, mal ətindən yeyənlər yox. Uşaq 7 yaşında, 1-ci sinifə gedir. Gəl indi baxıram, görüm nədirlər, buraxmırlar, ləki görən nədirlər. 5 manata görə hər şeyi şey edirlər, görürlər. Uşaq gəldi, şeydi, axşam üçün evə, başladı qaytarmağa. 3 dəfə qaytarıb uşaq. Ondan sonra skoru çağırdı, özü axşam uşaq evə get, Bakıya gedəcəkdi. Skoru gəldi, apardılar. 34 xəstə Zaqatala rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə daxil olmuşdu. Xəstələrə lazımi tibbi xidmətlər göstərilmiş və artıq 16 nəfər evə buraxılmışdır. Digər xəstələr nəzarətdədir və gün ərzində evə buraxılmaları nəzərdə tutulur. Ürək bulanma, qusma və epiqastral nahiyədə sancı ilə müraciət eləmişdirlər. Dönərdən kütləvi zəhərlənmədə adı hallanan obyektin qarşısındayıq. Zəhərlənənlərin əksəriyyətinin sözlərinə görə onlar dünən gün orta saatlarında buradan toyuq ətindən hazırlanmış dönər alıb yiyiblər. Hazırda gördüyünüz kimi bu obyektin fəaliyyəti Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən dayandırılıb. Dönərxanalarla bağlı yeni sanitariya normaları hazırlanıb. Bu barədə Qida Təhlükəsizliyi Agentliyinin aparat rəhbəri Elxan Mikayılov Baku TV-yə danışıb. Bildirib ki, dönərxanalarda çiğ ətin hazırlanması qadağan ediləcək. Maraqlıdır, yeni qaydalarda başqa nələr nəzərdə tutulub və nə vaxtdan tətbiq olunacaq? Təfərrüat sıradakı sujetdə. Dönərxanalarla bağlı agentlikdə daha geniş miqyaslı tədbirlər həyata keçirilir. Ən əsası burada tənzimləmə məsələsi sərtləşdiriləcək. Yeni sanitariya norması hazırlanıb dönərxanalar üçün və dönərxanalar tərəfindən çiğ ətin hazırlanması qadağan ediləcək. Çiğ ət yalnız dönər çiğ ətin hazırlanması üçün sanitar texniki tələblərə cavab verən ərazilərdə və istehsal sahələrində hazırlanmalı olacaq. Biz artıq bu tələblərin icrasına başlamışıq və yalnız baytarlıq nəzarətindən keçmiş çiyətlərin hazırlanması həyata keçirilməlidir. Eyni zamanda biz dönərxanalarda sanitar texniki vəziyyətlə bağlı da əlavə tələblər müəyyənləşdiririk. İstər dönərin üçün hazırlanan çiğ ətin soyudulması, soyuq şokdan belə deyək, şoklanması, soyuqdan açılması və istehlaka təqdim edilməsi prosesləri ilə bağlı tələblər müəyyənləşdirilir. Bu tip obyektlərin sayı minlərlədir. Eyni anda Qida Təhlükəsizliyi Agentliyi müfəttişləri bu nəzarəti həyata keçirə bilməz. Burada mütləq şəkildə istehlakçıların ayıqlığına ehtiyac var. İstehlakçıların bu prosesdə tələb olunan ətlərin təqdim olunan sənədlərinin tarixlərinə, ünvanlarına və digər məlumatlarına baxmaqla məhz onun bu ət və bu ünvan üçün verildiyini müəyyən edə bilərlər və belə hallarda aşkarlandıqda agentliyin minus qaynaq xəttlərinə müraciət etmələri xahiş olunur. Bir neçə gün əvvəl Xırdalan şəhərində bağçada müdür tərəfindən fond pulunun yığılması ilə bağlı yayılan səs yazısı yəqin ki, yadınıza gəlib. Məsələ nəzarətə götürülüb və araşdırma aparılırdı. Abşeron Xızı Regional Təhsil İdarəsindən verilən məlumata görə müdür səlahiyyəti qurumun metodistinə həvalə edilib. Bugünkü günü siz məni dolamışsınız. 24 dənə uşaqda yeganə mənə gətirmiş dənə uşağa fond pulunu verir. 60 manat. Nə qədər siz elə burada oturub özünüzü yerinləyəcəksiniz? Sual verirəm sizə, hansı yaxşı işi bizə görə? Ya həddə kəməndə gələcəksiniz. Ya da elə edin ki, sabahsı günü gəlib, mənim müdür kimi qapımda duralım, bir şey məndən xahiş edin, mən də sizə o xahişi keçim.
17 nömrəli Körpələr Evi Uşaq Bağçasının müdürünün sosial şəbəkələrdə yayılmış səsiyası ilə bağlı bildirir ki, bağçanın müdürü hazırda əmək qabiliyyətini itirdiyinə görə və bağçanın müdür səlahiyyətləri Abşeron Xızı Regional Təhsil İdarəsinin metodisti Sevinç Abbas qızı Qurbanovaya həvalə edilib. Bağça müdürü işə qayıtdıqdan sonra barəsində qanunvericiliyin tələblərinə uyğun olaraq müvafiq tədbirlər görüləcəkdir. Ümumiyyətlə qeyd etmək istəyirik ki, Xırdalan şəhəri 17 nömrəli Körpələr Evi Uşaq Bağçasının fəaliyyəti təhsil idarəsi tərəfindən nəzarətə götürülüb, ictimaiyyətə bu barədə əlavə məlumatlar veriləcək. Son 5 il ərzində DOST mərkəzləri 2 milyon 600 minə qədər vətəndaşa xidmət göstərib. Bu barədə DOST agentliyinin idarə heyətinin sədri Fərid Məmmədov məlumat verib. Bununla yanaşı o, həm canlı, həm də çağrı mərkəzləri üzərindən edilən müraciətlərin hansı intervalla cavablandırıldığı və statistika barədə açıqlama verib. Son 5 il ərzində DOST agentliyi 2 milyon 600 minə qədər vətəndaşa xidmət göstərib. Bildiyiniz kimi bizim agentliyin nəzdində çağrı mərkəzi 142 fəaliyyətdədir və çağrı mərkəzi 142 dövr üzrə 5 milyon 700 mindən çox vətəndaşa xidmət göstərmişdir. Ümumi olaraq DOST mərkəzləri üzrə canlı olaraq xidmətlərin göstərilməsi üzrə deməli, ümumi xidmət müddəti təxmini 7 dəqiqə, gözləmə müddəti təxmini 3 dəqiqəyə yaxındır. Yəni, 10 dəqiqə ərzində vətəndaşlarımız bizim xidmətləri bizim DOST mərkəzlərində ala bilir. Eyni zamanda çağrı mərkəzində də ümumi xidmət dövrü 5 dəqiqəyə qədərdir. Yəni, burada təxmini 1 dəqiqədən çox müddətdə vətəndaşlar xəttə gözləyirlər və təxmini 3 dəqiqə yarım, 4 dəqiqəyə yaxın müddətdə bizim vətəndaşlarımız çağrı mərkəzinin xidmətlərindən yararlanır. Bu, çox gözəl bir göstəricidir, yəni beynəlxalq səviyyədə olan göstəricilərə tam uyğundur və Azərbaycan da burada öndə gedən ölkələrdən biridir. Agentlik üzrə ümumi məmnunluq səviyyəsi bugünə 98,2% təşkil edir. Dövlət İmtahan Mərkəzinin yeni imtahan korpusu istifadəyə verilib. Qurumun Direktorlar Şurasının sədri Məlikə Abbaszadə burada yaradılan şərait barədə açıqlama verib. Qeyd edib ki, yeni imtahan korpusu əsas etibarilə elektron imtahanların keçirilməsi üçün nəzərdə tutulub. Gündə bizdə burada hər bir sesiyada ən azı 850 nəfər imtahan verə biləcəkdir. Bu deməkdir ki, gün ərzində təxminən 1700 adam gündə imtahan verə biləcəkdir. İndiyə qədər keçirilən 45 imtahandan bizdə 21-i elektron imtahanıdır. Amma bizim şəraitimiz elə də yox idi və müqayisə etsək ki, kağız daşıyıcısında aparılan imtahanlarda keçən il 23-cü ildə 600 mindən çox insan iştirak etmişdir. Amma elektron imtahanlarda bizdə keçən il təxminən 7 min adam iştirak etmişdir. İndi yavaş-yavaş bu demək nisbətlər dəyişəcəkdir. İlk növbədə biz indiyə qədər aparılan bütün elektron imtahanların, misal üçün dövlət qulluğuna olan bir neçə dövlət qulluğuna olan bir neçə imtahanlar elektron şəkildə aparılırdır. Bir neçəsi hardakı iştirakçıların sayı çox uyğun, onlar kağız daşıyıcılarında aparırdı. Onlar hamısı keçiriləcək elektron formatda olacaq. İşə qəbul imtahanlar hamısı elektron formatda olacaqdır. Ümumiyyətlə, birinci mərhələdə bu il ərzində kontingenti 2000-dən az olan bütün imtahanlar bir gündə demək bu binada keçiriləcəkdir. Bizim regional bölmələrimiz var və biz təkcə bizim regional bölmələrlə yox, müxtəlif ali məktəblərlə, tədris mərkəzlərlə əlaqə yaradacağıq və çalışacağıq ki, daha kütləvi imtahanları da demək elektron formata keçirmək üçün regionlar üzrə, ölkə üzrə belə bir demək mühit yarada bilək. Yüksəliş müsabiqəsi ayın 13-dən start verilir və yüksəlişin
demək, onlayn sessiyası ayın 13-dən burada 5 gün ərzində başlayacaqdır. Hörmətli tamaşaçılarımız, Türkiyənin paytaxtı Ankarada Azərbaycanla Türkiyə arasında iqtisadi əməkdaşlıq üzrə birgə hökumətlər arası komissiyanın iclası keçirilib və sənədlərin imzalanma mərasimi olub, hazırda tədbirə canlı olaraq bağlanırıq. Sayın Cumhurbaşkanının yardımcısı, hörmətli həmkarlar, hörmətli media nümayəndələri, hər birinizi ürəkdən salamlayıram. Hesab edirəm ki, səfər çox uğurlu keçir. Biz məsuldar görüşlər keçirdik və bir neçə mühüm sənəd imzaladıq. Bugün Sayın Cümhurbaşkanı Rəcəb Tayyip Ərdoğan tərəfindən qəbul olunacağıq. Azərbaycan Prezidenti COP29-a iştirak ilə bağlı rəsmi dəvət məktubunu Türkiyə Prezidentinə təqdim edəcəyik. Biz şərəfimizi dünən Kahramanmaraşda ziyarət başladıq. Səfərimizi dünən Kahramanmaraşda ziyarətlə başladıq. Cumhurbaşkanının yardımcısı da söylədi. İşlərin gedişi ilə tanış olduq. Lazım olan təlimatları verdik. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin tapşırığına əsasən Kahramanmaraşda inşa olunan Azərbaycan məhəlləsinə daxil olan həm yaşayış binaları, o cümlədən okul, məktəb, mədəniyyət mərkəzi, uşaq bağçası və digər obyektlərin, tikintilərin vaxtında, zamanında yüksək keyfiyyətlə icra olunması ilə müvafiq tapşırıqlar verildi və Cumhurbaşkanının yardımcısı söylədiyi kimi məktəb, okul, bu tədris ilincə sentyabr ayının 15-də hazır olacaq. Digərləri ilin sonuna qədər yaşayış binaları, o cümlədən də digər obyektlər Şubat ayının, fevral ayının sonuna qədər tam şəkildə təhvil verilməlidir. Biz görüşümüzü bugün çox hörmətli Cumhurbaşkanının yardımcısı Cevdet Yılmaz Bey ilə təkbətək görüşlərdə İki ölkə arasında olan problemlərin, komissiyanda olmayan, baş-başa olan bəzi məsələləri də diqqətlə izlədik. Lazım olan bir-birimizdə olan məsələləri incələyərək gələcək ölkələrimiz hökumətlər tərəfindən icrasını, tapşırıqlarını verəcək. Təbii ki, 44 günlük vətən müharibəsində Azərbaycanın möhtəşəm qələbəsində də toxunduq. Fürsətdən istifadə edərək Azərbaycanın haqq işinə dəstək verdiyinə görə Türkiyə Respublikasının rəhbərliyi başda Prezident Cumhurbaşkanı Rəcəb Tayyip Ərdoğan olmaqla bütün Türkiyə dövlət adamlarına, bütün Türk xalqına öz dərin təşəkkürümüzü bir daha ifadə edirik. Hazırda bölgədə gedən Azərbaycan da öz növbəsində dediyim kimi bütün məsələlərdə Türkiyənin yanındadır. Türkiyədə Azərbaycanın həm yaxşı günlərində, həm çətin günlərində yanındadır. Onu bildirmək istərdim ki, hazırda bölgədə Azərbaycanda gedən bütün proseslər Azərbaycanla bərabər, qardaş Türkiyə vətəndaşları ilə, iş adamları ilə bərabər aparılır. Birgə komissiyanın iclası zamanı apardığımız danışıqlar bir daha onu göstərir ki, Azərbaycanla Türkiyə bütün məsələlərlə bağlı anlaşılmaq var. Bizim niyyətimiz, amalımız birdir. Bu da ondan ibarətdir ki, Azərbaycan-Türkiyə strateji tərəfdaşlığı və müttəfliyi bundan sonra da uğurla inkişaf etsin və qardaş xalqlarımızın rifahına tövbə versin. İclasın yekunlarına görə imzalanan protokol və 120 bəndlik yeni fəaliyyət planı əməkdaşlığımızın bütün aktual sahələrini əhatə edir. Bununla yanaşı, ticarət, biznesin inkişafı, su təsərrüfatı,
ve heyvan hastalıklarıyla mübarizə sahelerinde iki tərəfli sənədlər indi bu dəqiqə imzalandı. Əminəm ki, ötən dövr ərzində olduğu kimi hökumətlərimiz bundan sonra da iki tərəfli razılaşmaların icrasını təmin etmək üçün səylərini birləşdirəcək. İqtisadi əməkdaşlığımıza dair geniş müzakirələr apardıq. Burada irəliləmək üçün çox böyük potensial var. Mövcud potensialın reallaşdırılması hər iki ölkənin əhalinin rifah halının yüksəlməsinə tövbə verəcəkdir. Bugün xüsusi məmnunluqla qeyd edim ki, dövlət başçıları tərəfindən ölkələrimiz qarşısında və hökumətlərimiz arasında qoyulan 15 milyardlıq dollarlıq hədəf bayaq Cumhurbaşkanı yardımcısı deyən kimi yolun yarısını keçmişi 7.65 milyard dollarlıq işlər icra olunub. Bu istiqamətdə səylərimizi davam etdirmək niyyətindəyik. Düşünürəm ki, preferensial ticarət sazişinin əhatə dairəsinin genişləndirilməsi iqtisadi əlaqələrimizin şaxələndirilməsinə praktiki tövbə verəcəkdir. Qarşılıqlı sərmayələrin həcminə məmnunluğumuzu ifadə edirik. Biz razılaşdıq ki, qarşılıqlı sərmayə qoyuşu bundan sonra da davam etdiriləcək. Çünki bu yatırımlar bizim xalqlarımızın rifah halını yaxşılaşdırılır. Yeni fəaliyyət sahələrinin müəyyən edilməsi, yeni birgə layihələrin reallaşdırılması imkanlarını nəzərdən keçirilməsi ilə bağlı adiyyəti qurumlara tapşırıqlar verdi. Eyni zamanda enerji və nəqliyyat sahələrində tərəfdaşlığımızın barədə fikir mübadiləsi apardıq. Hər iki istiqamətdə əməkdaşlığımız uğurla inkişaf edir və Azərbaycan-Türkiyə hər tərəfi əlaqələri üçün mühüm amildir. Birlikdə reallaşdırdığımız nəhəng layihələr dünya enerji və nəqliyyat xəritələrini dəyişdirib. Ölkələrimiz regionun inkişafında Avropanın enerji təhlükəsizliyin təmin edilməsində əhəmiyyətli rol oynayır. Dəyərli tamaşaçılarımız, bir daha xatırladaq ki, Türkiyənin paytaxtı Ankarada Azərbaycanla Türkiyə arasında İqtisadi Əməkdaşlıq üzrə Birgə Hökumətlər Arası Komissiyanın iclası keçirilib və sənədlərin imzalanma mərasimi olub. İclasdan sonra keçirilən mətbuat konfransını canlı olaraq təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla bizi Azerspace B2 vasitəsilə həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Setinet 18-ci, Connect TV-də 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda 22-ci kanalda. Ailə TV-də IP yayımda 8, rəqəmsal yayımda 17, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Kanalımızı axtarış verməklə tapıb, izləməyə davam edin. Növbəti xəbər buraxılışlarımızda yenidən görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.